evimdən bir dənə əşya da çıxartmamışam, hamısı da görürsünüz. 30 ildir qazancımı, zəhmətimi bu gecədə kül olur. Hər şeyim məhv oldu, hər şeyim var, göz qabağındadır, hər şeyim məhv oldu. Gəldiyi gün alo 100 metr, itədir. İndi dayandığım bu yer dünən gecə saatlarından etibarən yanmağa başlayıb. Ərazidə 7 ev kül vəziyyətinə düşüb. Ona görə ki, evlər taxta konstruksiyadan olub və yanğın da qısa zamanda ərazidə genişlənib. Yanğının elektrik qapanması nəticəsində olduğu bildirilir. Ərazi Binəqədi rayonu Şövkət Məmmədov küçəsi 19 ünvanda yerləşir. Yanğın nəticəsində 150 kvadrat metr sahə yanıb. Gecə saatlarında Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə bölmələri tərəfindən yanğın dərhal söndürülüb. Yanğın zamanı xoşbəxtlikdən heç kəs xəsarət almayıb. Sakinlər deyir ki, yanan mənzillərində demək olar ki, heç bir əşya salamat vəziyyətdə qalmayıb. Qafildən çıxdı, hamı haçdı, buralar çıxdı, duman götürmüşdü, çıxdı çölə. Toklar deyə görürsünüz necə çəkilib. Yəni hələmiz özümüz birin oradan birin buradan çəkmişdə kasıçılıqdır. Hansısa zamkan yazad eləyib tok, alışıb da belə taxtadır. Burada qaz yoxdur, tokdan istifadə edirik, deməli tokdan yanıb. Birinci yağın deyil, o daş evin daha arxasından yandı. Nə qədər su vurduq, nə qədər çalışdıq biz keçirdə bilmədik. O deyil, o biri evdən, o ev daş olduğuna görə üstü yanıb oranı saxlayıb. Qayıdıb vurub bu tərəfin hamısı 5 otağın 5-ində yandırıb. Paltar yan başlamışdım, karofkadan çıxartmamışdım. Sen sertinimiz oldu, yine pəhləli işləmişdim. Zülümlə qazanmışdım, hamısı getdi. 200 mal pulum var idi. Hamımızı yandı, cebimdə 2 mal pul qaldı. 10 dəqiqəliyə çıxmışdıq evdən. Evə gələndə yolda zəng elədilər ki, eviz yanır. Gəldik, yoldaşım istədi ki, girsin evə müəyyən şeylərdən çıxarsın, heç nə çıxardanmadıq. Hamısı bax göz qabağında. Hər şeyimiz məhv oldu, hər şeyimiz. Birinci bura yanıb, bizimki oradır, sonra bizimki yanıb. Evdə yox uyduq, qonaq getmişdik, çağırdılar, gəldik. Gəldik, gördük ki, yanıb. Hamıda taxta evdir, bir otaqda hamıda. Nə otaq? Burada otaq görürsən sən, şərait görürsən, taxta evdir. Yanğın barədə məlumat aldıqdan sonra hadisə yerinə yollanan qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin məsələ ilə bağlı rəyini öyrəndik. Qurumun mətbuat katibi İbrahim Mirzəyev bildirdi ki, ilkin araşdırma nəticəsində obyektdə müvəqqəti məskunlaşmış 5 məcburi köçkün ailəsi və 1 Tərtər rayon sakininin mənzilində yanğın olub. Mənzillərinə ziyan dəymiş məcburi köçkün ailələrinin 3-ü, Ağdam 2-si isə Füzuli rayonu sakinidir. Yanğın nəticəsində ümumilikdə 6 mənzilə ziyan dəyibdi. Onlardan Füzuli rayonu sakini Quliyev Hikmət Faziloğlunun, Ağdam rayonu sakinləri Əliyev Ramiz Balakişi oğlu və Həsənov Azər Faziloğlunun yaşayış sahəsinə, Ağdam rayonu sakini Hüseynov Cahangeş Nüsrətoğlunun qeyri yaşayış sahəsinə ziyan dəyib. Füzuli rayonu sakini Qasımov Ramil Amiloğlu isə həmin ünvanda yaşamır, o Köroğlu Rəhimov küçəsində yerləşən fərdi mənzildə qeydiyyatdadır. Füzuli rayon sakininə Zobcuq 5 qəsəbəsində, Ağdam rayon sakinlərinə isə Quzanlıda yerləşən qəsəbədə mənzil təhlif edilib, lakin onlar bundan imtina ediblər. Yanğın baş vermiş ərazidə 300 məcburi köçkün ailəsi müvəqqəti məskunlaşıb, digər yaşayış sahələri eyni zamanda yataqxana yanğında mühafizə olunub. Qeyd edək ki, yanğının baş vermə səbəbləri Fövqəladə Hallar Nazirliyi tərəfindən araşdırılır. Dəymiş ziyan müəyyənləşdirilir. Fövqəladə Hallar Nazirliyinin araşdırmasından sonra yekun rəy veriləcək. Onun əsasında müvafiq hüquqi addımlar atılacaq.